Bir növəsi gəlib onu təbrik edirəm. İlay gəlib, hə, İlay. Ay, adı nədir? İlay. İlay, nə qız? İlay. İlay, gəl, ay İlay. Maşallah, maşallah. Maşallah. Gözəl görsən. Ay, nə gözəlsən sən, ay İlay. Allah sənə gözəl bəxt versin. Maşallah, gəl dayan burada. Maşallah, görsən mənim yanıma gəldi, sənin yanıma gəldi. Mən çoxdur. Mən gəlmişəm, çox gəlmişəm də sizə uzunmaya. Amma görməmişəm mən. Mən gələndə siz heç vaxt evdə olmursunuz. Nənə, məsələn, oturub qonaqlar filan, amma hə, niyə bunlar olublar? Yəqin ki, öz evlərində olurdular. Yox, olublar. Yəni ki, nə bilim, ola bilər. Niyəsə mənə dəqiq gəlir. Yəqin ki, uşaqlara diqqət eləməm. Mədinə deyil. Ayrıca, olan uşaq evdə olan mən onu görməyim. Mən sevirəm uşaqları. Ay Allah. Mənə sarı gəlməyə bilirdim. Nənə, hə, nənə necə təbrik edirsən? Nə demək istəyirsən nənəyə bugün? Сейчас я здоровье, чтобы никогда не болела, чтобы на гармонии много песен пела. Машалла, иншалла, иншалла. Çok güzel arzudur, çok güzel arzudur. Sen de büyük kız olasan, inşallah. Nenem baksın, fəxr eləsin, inşallah. Sen insta girməyinlə fəxr eləsin. Neçə nəvəniz var? Üç. Allah saxlasın. İki kız, iki dene, üçü de kızdı. Kızda iki kız, oğlanda da bir kız. Ha, maşallah. Ben iki kızdı. Bir kızdı, hə, Rusya'da. Ha, Allah saxlasın. Sağ olsun, o, neçə yaşı var onun? O, oxuyur dörddə. Ha. Bu, İlayın bacısı oxuyur üçdə, özü də bizdə. Ha, maşallah, maşallah.